Hər vaxtınız xeyir. Yeni mallar gəlib istəyirəm, hazırsa çəkim göstərim. Öncə üzr istəyirəm, mağaza dağınıqdır. Səliqə salır axşam üstüdür, dedik çəkək. Videonu paylaşaq, sonra səliqə salaraq. Bu beləsinə meyvə qabı gəlib. Hərimin içində göstərim, belə ölçsün. Çox adam biləcək ki, həddindən artıq böyükdür. O qədər də böyük deyil. Normal ölçüdə bu belə bir meyvə qabıdır. Sonra belə variant var, konfet qabı. Bunu da əlimin içində ölçüsünü göstərim. Ölçü bəlli olsun. Belə ləpə qabı da var. Dörd gözlüdür, burada kamerada olabilsin düşmür. Dörd gözlüdür, bu da normal ölçüdədir. Yeri gəmişən ünvanda deyim, yeni yasamal, Dadaş Bünyətzadə. Gülistan Şadlıq Sarayından üzbəyüz. Nə alsam 1 manat. Və onu da qeyd edim ki, bizim mağazada nə alırsınızsa, sırf 1 manatdır. Yəni bizə 1.50, 2, 2.50 mağazada belə mallar olmur. Nə göstəririksə, nə çəkilibsə, ədədi 1 manatdır. Bunun içində 2 dənədir, 2 ədədi 1 manatdır. Feyri var, 1 manatadır. Qatıdır, normal keyfiyyətdədir. Sonra acılar var belə. Bunlar da normal keyfiyyətdədir. Net var. Bəzi mallar o belə təkrar göstərilsin. Yəni çəkib göstərməli ki, bu mallar var. Bu belə qab qurudan var. Qalındır. Keyfiyyətli bir şeydir bu. Bu sırf sifarişlə gətirilir. Ki keyfiyyatda olsun. Çox qalın bir şeydir. Sonra belə mikrofibra iskilər var. Şüşəni çox gözəl silir. Ədədi 1 manatdır bunun da. Gördüyünüz kimi belə diş pastaları. 1 manatadır Colgate. Vazelin var 1 manatadır. Saç kraskaları gətirmişik. Hələ ki, iki çeşiddir, iki rəngdədir. İnşallah yavaş-yavaş gətirəcək. Ümumi də çəkim sizin üçün. Babeləncinə 72% sabın, ədəd 50 qəpik, 2 ədədi 1 manatdır. Zibil torbaları böyük. 10 ədəd olur içində. 1 manatadır. Sonra belə silikon duxovkadan neysə götürmək üçün. Silikon belə əlcəklərdir. Belə trubuskalar var. Çox adam istəyirdi. Gətirmişik 1 manatadır. Sonra belə pişirmə kağızları. Falqa, strec də var, strec də var, hamısı 1 manatadır. Sonra belə bir gözəl qənd qabılar var. Ölçüsünü də göstərim, əlimin içində çox adam bəzi şeylər həddindən artıq böyük görür ona görə. İndidən çəkim ölçüsünü də göstərim. Sonra belə bir maraqlı şey gəlib. Şəkildə göstərim sizə istifadə qaydasın. Belə şkafın qapısından qoyulur və bir paket asılır və yaxud da belə zibil qabı kimi istifadə eləmək olur. Sonra ramkalar var. Yenidən gəldi ramkalar. Bir neçə vaxtı yox idi. Belə dekorlar var. Bunu da çox istəyirdilər. Yenidən gətirmişik. Butik və velosiped kimi olan. Xaladelnikin içinə qoymaq üçün rulon var. Bunun hazır olan versiyaları da var bizdən. Ondan sonra müxtəlif saxlama qablarıdır. Nisbətən kiçik, nisbətən böyük saxlama qabları şüşədən. Mikrovalnovkaya da qoya bilərsiniz. Biraz uzaqdan çəkim ki, ölçüsü çox böyük də görsənməsin.
böyle müxtəlif saxlama qabları. Və belə bankalar var ədviyyat üçün. Belə bankalar var ədviyyat üçün. Belə karabkan içində şüşədən olan kar ədviyyat qablarıdır. Göstərim sizə. De, burada belə haradasa təxminən 800 qram tutar bu. Şüşədəndir. Sonra bu cür salfetkalar var. Belə 2 ədədə 1 manatdır. Sonra müxtəlif belə karapkada çaşqalar çox istirdilər. Karapkada çaşqada gətirmişik. Belə ədviyyat qablarımız da var. Smalek bu məşhur maldır. Yenə də göstərək bunu sizin üçün. Müxtəlif belə rəngli salfetkalar var. 1 manatdır bunlar da. Belə bir maraqlı bir şey var. Hansısa tavanın qulpu qırılarsa və yaxud da duxovkada nəyəsə götürmək lazımdırsa, bunu qulp kimi istifadə eləmək olur. Belə balaca dəmir qazanlar gəlib yemək qızdırmağa balaca. Yenə də ədviyyat qabı. Bu təxmini 1 kilo tutur. Belə bir gözəl qatıq üzüsən yal qabı gəlib. Yəni bu normalda 1 manata olan bir şey deyil. Bizdə 1 manatadır. Bunlar az sayda olan bir şeylərdir. Biz bunu 1 manata satırıq. Grafinlarımız bu. 1 litrdən biraz artıq tutur. Belə gözəl bərk materialdan kartof əzəndi. Sonra belə bir bıçaqlar gətirmişik. Bu bıçaqlar normalda 1 manatlıq bıçaq deyil, yəni bundan çox az sayda gəlib, bu tez bitəcək. Yəni bundan kim istəsə, gəlib əldə eləyə bilər. Müxtəlif bijuteriyalar gəlib, bijuteriyanı tez-tez yeniləyirik, yeni bijuteriyalar. Babelə komplektlər, hal-hazırda kampaniyadadır, komplektlər babelə 1 manatadır. Belə seplər var müxtəlif, 1 manatdandır. Gördüyünüz hər bir şey 1 manatadır. Üzüklər var müxtəlif. Yenə də ünvanı xatırladım. Dağdaş Bünyatzadə Gülistan Şadlıq Sarayından üzbəyüz. Sonra bu beləncənə uşaqlar üçün 6 ədədə 1 manatdır. Sonra belə nivzinkalar var. Bu formada 1 manatadır. Belə bir şeylər var. 1 manatadır bu formada. Saç rezinkaları. Bu göstərdiyim hər bir şey 1 manatadır. Belə paçka formada. Görürsünüz, bu burada paçkanın içində 4 ədəddir. 4 ədədi 1 manatadır. Belə rəyli, gözəl. Belə gözəl nizinkalar gəlib, yeni gəlib. 2 ədədi 1 manatadır. Sırğaları da göstərim sizə. Baxa bilərsiniz müxtəlif. Çeşid çoxdur. Çeşid də bir gündən bir, iki gündən bir yeni çeşidlər gəlir. Videonun tarixinə baxdıqca, yəni çalışacaq həftədə bir dəfə paylaşım eləyək ki, siz də biləsiniz ki, yeni mal nə vaxt gəlir. Belə, xaladinlikin içində qoyulan orqanizerlər var. Bunun biraz
Dayaz versiyası da var burada. Göstereyim sizin. Böyle paltar sebatı var. Sonra böyle bir zibil kabı gelip göstereyim burada size. Mətbəx üçün, mətbəx olanlardan. Kapandım. İki dənəli süzgəcimiz var hələ də. Belə orta ölçüdə bir şeydir. Süzgəc və ləyən ikisi bir yerdə bir matadır. Üzünə belə gözəl ləyənlər də getirmişik. Birinci sortdur, pişki boydur. Biraz uzaqdan çəkim ki, orta ölçüdədir. Gözəl rəng seçimləri də var. Böyle büyük smalik süzgəc. Xırdavatları da size göstereyim. İki tərəfli skoçumuz da var. Xırdavatlara da maskamız. Böyle kapı setkası 3 adet bir mata. Böyle təxminə bir 15 metrelik iplar. Böyle bıçağına doğru. Böyle güzel ot kırbalka da getirmişik. Burada hem stopper var, hem bankasyon var. Tokasan daha doğrusu. Müxtəlif ölçüdə dipçəklər var. Belə orta ölçüdə də var. Və bundan biraz böyüyünü də gətirmişik. Biraz böyüyü də var. Bunların hamısının altlığı var. Altlıqla bir yerdə bir manata satılır bunlar. Belə dipçək də var. Yumrusu da var. Bütün dipçəklərin altlığı var. Şarf var, gətirmişik. 33 ədədi bir manatada. Belə keyfiyyətli sifarişlə alan önlüklər. Uzaqdan çəkim. Belə önlüklərimiz də var. Sonra bugün gəldi bu belə çaşqalar. Bir manatada. Smalik çaşqası da var. Hər birinin ədədi bir manatada. Bu bir böyük süzgəc də var, hər gəlmişkən. Sonra göstərim sizin üçün. Belə bir qapaqlı ləyən. Orta ölçüdədir bu. Nə çox böyükdür, nə çox balacadır. Normal ölçüdə bir ləyəndir. Və belə ədədi bir manata. Taxtalardır. Uzaqdan çəkim. Şu düşsün. Və belə 2 litrlik saxlama qablarıdır. 2 litrlik də bunlar. Mikrovalnovkaya da qoymaq olur bunları. Belə sumkalar var. Bu sumkalar yığılır. Belə balaca. Rakvin içinə qoymaq üçün belə rezinlər. Belə süpürgələri, masa süpürgəsini çox soruşurdular. Yenidən gəldi, bitmişdi. Yenidən gəldi bunlar. Popka əlcəyi. Bir əlcəyi də belə içində. Burada bir də belə kvadrat olan. Sonra balaca plasmas taxtalar. Göyərtə doğramaq üçün. Bir də bundan da balacası bıçağla komplektə olan var, bax belə. İkisi bir yerdə bir manatadır. Sonra belə super qramdan ətirlər gətirmişik. Təmiz yağ ətirlərdir. Qrama 50 qəpikdir. Chanel var. Ondan sonra Givenchy var. Eclat var. Demək olar bütün çeşidləri gətirmişik və daha da artıracaq.
demək var, səndən çəkidi var və bir də belə bir şey eləmişik. Narkotikdir, misal üçün belə Aventusdur. Ondan sonra molekuldur. Bu ətirlər hər yerdə 2 manat, 50 qəpik, 3 manatdır. Biz bunu 1 manatdan satışa qoymuşuq. Yəni kimin başı çıxırsa, anlayışı varsa, gəlib baxanda bilir ki, orijinaldır və götürürlər, gözəl satışı var. Yəni biz çox ucuz qoymuşuq və tam qatqısız ətirlərdir.